Akşam nisfen fevral ayının 16-sına olan hava məlumatını izleyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz olacağı gözlənilir. Ara bir duman olacaq, mülayim qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmurlu keçəcəyi, qar yağacağı gözlənilir. Gecə -7-12 dərəcə, gündüz 2 dərəcə şaxtadan 3 dərəcədək isti olacaq. Şərqi Zəngəzurda bəzi yerlərdə ara bir qar yağacağı ehtimalı var. Temperatur gecə 3-8 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcədək istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə bəzi yerlərdə qar yağacağı bildirilir. Hərarət gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə axşam bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Sinoptiklər gecə 1-6 dərəcə şaxta, gündüz 6-10 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağmurlu keçəcəyi bildirilir. Gecə -3-8 dərəcə, gündüz 3-7 dərəcə isti, dağlarda gecə -8-13 dərəcə, gündüz 0-5 dərəcə şaxta olacaq. Mərkəzi Aranda gündüz bəzi yerlərdə ara bir yağıntı olacağı, sulu qar yağacağı ehtimalı var. Termometrlər gecə 4 dərəcə şaxtadan 1 dərəcədək isti, gündüz 7-11 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz müsbət 3-6 dərəcə, dağlarda gecə 3-6 dərəcə şaxta, gündüz 0-3 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 1-3 dərəcə isti, gündüz müsbət 4-6 dərəcə olacaq. Gəncə şəhərində havanın gündüz saatlarında yağmurlu olacağı ehtimalı var. Gecə -1, gündüz 8 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda geyinmə görə Gəncə şəhəri Nizami küçəsi 5 nömrəli məktəbin qarşısında yerləşən Dior butik mağazasına öz təşəkkürümü bildirirəm. Gününüz xeyirli, əhvalınız xoş olsun. Sağ olun, salamat qalın.